Birləşmiş Ştatların Dövlət Departamentinin sözcüsü Ned Price açıqlama vererek qeyd elədi ki, indiki məqamda Vaşinqtonun əsas istəyi ondan ibarətdir ki, tərəflər arasında hazırda məsələ masada davam etdirilsin və bir açıqlaması diqqət çəkdik. Biz məsələnin nizamlanmasında maraqlıyıq. O səbəbdən deyilik biz vasitəçiyik. Biz tərəfdaşıq. Hər iki tərəfi Azərbaycanı və Ermənistanı tərəfdaş olaraq görürük və fikirlərində onu da vurğuladı ki, Moskva ilə rəqabətə girmir. Ned Price'ın indiki məqamda bu açıqlaması nə mənaya gəlir? Xüsusi olaraq öz nümayəndəsini Cənubi Qafqaza göndərdiyi bir vaxtda bu mesajı ünvanlandırılması nəyə hesablanıb? Moskvaya hansı mesajı göndərir? Sualların cavabı indi təqdim edəcəyimiz sujetdə. Ukrayna müharibəsi fonunda Birləşmiş Ştatlar Cənubi Qafqazda da aktivləşməyə başlayıb. Bu, həm də Cənubi Qafqazda Moskva ilə Qərb arasında hibrid müharibənin başlaması deməkdir. Vaşinqtona görə Qafqazda əldə ediləcək qələbə təkcə Ukrayna cəbhəsində yox, həm də ümumilikdə Rusiyanın strateji məğlubiyyətində mühüm rol oynayacaq. Birləşmiş Ştatların 2020-ci ildən sonra Qafqazla bağlı formalaşan bu yeni baxışı ölkənin xarici siyasətində əsas dominant xəttə çevrilməyə başlayıb. Buna da ən böyük sübut kimi Birləşmiş Ştatlar Dövlət Departamentinin rəsmi nümayəndəsi Ned Price'ın bugün Azərbaycan-Ermənistan sülh prosesi ilə bağlı verdiyi açıqlama göstərilə bilər. Price'ın açıqlamasında əsas məqam Birləşmiş Ştatların özünü Ermənistanla Azərbaycan arasında vasitəçi yox, iki dövlətin tərəfdaşı kimi təqdim etməsidir. Vaşinqtondan belə etiraf tarixdə ilk dəfə edilir. Bununla isə Vaşinqton təkcə Qafqaz dövlətlərinə yox, həm də Moskvaya mesaj göndərmiş olur. Dolayısıyla bu açıqlamayla Vaşinqton iki dövlət arasındakı prosesdə üstünlüyü əldə etdiyini nümayiş etdirməklə yanaşı, prosesin artıq onun dostları arasında aparıldığını göstərir. Digər tərəfdən, Price'ın açıqlamasını Birləşmiş Ştatlar iki dövlət arasında birbaşa dialoqu dəstəkləyir şəklində də oxumaq mümkündür. Bu isə faktiki olaraq Birləşmiş Ştatların təkcə Tbilisi formatı yox, həm də birbaşa Bakının mövqeyini dəstəkləməsi mənasına gəlir. Çünki məhz Bakı, xüsusilə 2-ci Qarabağ müharibəsindən sonra İrəvanla vasitəçisiz danışıqların tərəfdarı olduğunu açıq bəyan edərək müxtəlif həmlələr edib. Məsələyə belə kontekstdən yanaşılması Birləşmiş Ştatların Qafqazın gələcək nizamı, eləcə də onu hansı dövlətin üzərindən quracağı ilə bağlı planını anlamağa kömək edir. Digər tərəfdən, Price sözü gedən açıqlamanı Birləşmiş Ştatların Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Louis Bono'nun regionda səfərdə olduğu dönəmdə verir. Görünür, Ağ Ev Bono'nu Qafqaza təkcə regionla tanışlıq üçün yox, həm də tərəflər arasında prosesi sürətləndirmək üçün göndərib. Belə həmlə isə Amerikalıların Rusiyanı bölgədə sıxışdırmaq işini sürətləndirdiyinin işarəsi sayıla bilər. Qeyd edim ki, əlbəttə ki, Amerika Birləşmiş Ştatlarının bu siyasəti regionda, xüsusilə Cənubi Qafqazda Rusiyanın siyasi mövqelərini zəiflətmək və demək olar ki, Ermənistanda həmçinin ilə Qarabağda da sülməramlı missiyanın çıxarılmasını çalışır və Amerikanın da əsas strateji planı bundan ibarətdir. Ona görə də pragmatik və real olaraq Azərbaycanla Ermənistan arasında sülhə tövbə verirlər. İrəliləyişin getməsi üçün ciddi şəkildə Antony Blinken səviyyəsində çalışır bu siyasət. Bununla belə, Rusiyanın bölgədən çıxarılması prosesi yeni xəbər deyil. Sadəcə, Münhendə iki ölkə lideri arasında baş tutan görüşü onun intensivliyini bir qədər artırıb. Əslində, görüşdə aparılan müzakirə ilə bağlı mətbuata məhz Moskvaya yaxın şəxslər vasitəsilə məlumatın sızdırılması da buna sübut sayıla bilər. Bu sənəddən aydın olur ki, İrəvanla Bakı təkcə Qarabağın Azərbaycanın tərkibində qalması ilə bağlı yox, həm də yerli ermənilərin hüquqları ilə bağlı konsensusa sahibdir. Sənəddə ən maraqlı fakt isə yerli ermənilərin Bakıya reinteqrasiyası prosesində yalnız Avropa Birliyinin konsultant kimi çıxış edəcəyi ehtimalıdır. Yəni, Rusiya sülhməramlıları prosesdən kənarda saxlanılır. Müzakirə edilən sənədin belə formada qəbulu dolayısıyla 9 noyabr bəyanatının qüvvədən düşməsi deməkdir ki, o da Rusiya sülhməramlılarının Qarabağı tərk etməsi anlamına gələcək. Bu, Münhendə İrəvanla Bakının Rusiya qoşunlarının bölgəni tərk etməsi ilə bağlı ortaq fikrə sahib olduğunu təxmin etməyə imkan verir. Moskvanın Qarabağı tərk etməsi isə domino effekti yarada bilər ki, bunu da Kremldə yaxşı dərk edirlər. Yəni Qarabağdan əldə ediləcək məğlubiyyət sonradan Rusiya qoşunlarını gümrüdən çıxarmaq
saxlamaq məsələsini gündəmə gətirəcək. Bunun təsiri mütləq formada özünü Gürcüstanda da göstərəcək. Məhz bu amil Qafqazda Birləşmiş Ştatlarla böyük rəqabətə girən Rusiyanın niyə son günlər bütün diqqətlərini Tbilisiyə yönəltdiyini anlamağa kömək edir. Dolayısıyla Kreml Birləşmiş Ştatların planını pozmağa çalışır. Ağ ev isə tezliklə Tbilisiyə Bono vasitəsilə Moskvanın planını pozmağı nəzərdən keçirir. Rusiya sülh məramlılarının Qarabağdan çıxması Rusiyanın gümrü bazasını da yox edəcək. Qarabağdakı son insident isə Qafqazda edilən yatırımların böyüdüyünü göstərir. Yəni, Moskva indi əsas moderator rolunu saxlamaqla Ermənistan və Azərbaycana da təsirini qorumağa çalışır. Onun itirilməsi Moskva üçün Gürcüstanda da yaranmış pozitiv tendensiyaları bitirəcək. Üstəlik, bütün meydançalarda Türkiyənin səsi daha gür çıxacaq. Əslində, Qarabağda törədilən son təxribat Rusiyanın bölgədən göndərilməsi prosesinə böyük töhfə verə bilər. Məhz bu insident Moskvanın separatçılar üzərində nəzarət funksiyasının azaldığını, eləcə də onun verdiyi vədləri icra edə bilmədiyini göstərir. Bu isə təkcə Bakıda yox, eləcə də separatçılar arasında narazılığı artırır. Diqqət çəkən məqam insidentdən dərhal sonra Xankəndidə Rusiya sülh məramlılarına qarşı təbliğatın güclənməyə başlamasıdır. Bu proses isə İrəvanın birbaşa təsir dairəsində olan simaların vasitəsilə gerçəkləşdirilir. Şübhəli qalan başqa məsələ, qondarma rejimin liderinin Bakı əleyhinə səsləndirdiyi bəyanatda həm də yerli ermənilərə savaş, yoxsa dinc yaşam seçimini təqdim etməsi idi. İkinci Qarabağ müharibəsinin şiddətini yaşayan əhalinin bunlardan hansını seçəcəyini Artunyan çox yaxşı bilir. Ona görə də belə çıxışla Artunyanın yavaş-yavaş Bakıya reinteqrasiyanın zəminini formalaşdırdığını təxmin edə bilərik. Bu isə faktiki olaraq Rusiya sülh məramlılarının bölgədən çıxarılması prosesinin aktivləşdirildiyini deməyə əsas verir. Yəni, Paşinyanın nəzarətində olan Artunyan əsas hamisinin Münhendə götürdüyü öhdəlikləri icra edir. Buna əsas sübut isə təkcə qondarma Qarabağ rejiminin Təhlükəsizlik Şurasının keçmiş katibi Samvel Babayanın insidentdən 2 gün öncə verdiyi açıqlama ola bilər. Hər kəs bilirdi ki, bu konflikt güzəşlərlə bitməlidir. Üstəlik, Ermənistan da bütün danışıqları güzəşlər ətrafında aparırdı. Başqa variant sadəcə yox idi. Bununla belə bəyan edirdilər ki, heç bir güzəş olmayacaq. Bir qarış belə torpaq verməyəcəyik. Belə situasiya indi də hakimdir. Onlar hər şeyi satmağa, insanları qaçqın etməyə hazırdılar. Amma istəmirlər ki, bütün danışıqların, torpaqların verilməsi ətrafında getməsi ictimaiyyətə sızsın. Əgər bacarırlarsa, qoy bunu təqzib etsinlər. Beləliklə, Azərbaycanla Ermənistan arasındakı nizamlama prosesi həlledici dönəmə daxil olub. Bu dönəmin ümumilikdə bölgə üçün necə bitəcəyini isə zaman göstərəcək.